Xoşqədəmdən sonra Doğuş da Ağadadaş Ağayevdən danışdı. Son dəqiqə xəbərlər üçün kanala abunə olmağı unutmayın. Türkiyəli müğənni Tələpacı Xoşqədəm Hidayət qızının həyat yoldaşı Doğuş xalq artisti Ağadadaş Ağayev barəsində danışıb. Yeni Sabah az xəbər verir ki, ifaçı Ağadadaş Ağayevin dava edərkən yayılan videosunu ələ salanları tənqid edib. Ağadadaşla bağlı komik video yayanlara demək istəyirəm ki, gülmə qonşuna gələr başına. Qeyd edək ki, Doğuşun həyat yoldaşı Xoşqədəm Hidayət qızı da sözü gedən məsələyə fəal münasibət bildirənlərdən biridir. O dəfələrlə bu hərəkətin xalq artistinə yaraşmadığını qeyd edib.